Bağışlayan ve mehriban Allah'ın adıyla. Değerli izleyicilerimiz, Hayatın Ekranı 14 TV'nin efirinde mübarek Ramazan ayına həsr olunmuş ilahi ziyafet programının növbəti buraxılışında hər birinizi xoş gördük. Bizim bugünkü mövzumuz Ramazan ayı və məscidlər həsr olunmuşdur. Qonağımız isə ilahiyatçı Qurban Cəfərovdur. Qurban Bey, xoş gəlmişsiniz. Salamun aleykum, xoşunuza gələn inşallah. Dəvətimizi qəbul edib gəldiyinizə görə sizin minnətdarlığımızı bildiririk. Allah var eləsin, təşəkkür edirəm, çox sağ olun. Bildiyimiz kimi məscid və məscid mədəniyyəti elə bir anlayışdır ki, ümumiyyətlə İslam dinindən kənarda belə İslam dini haqqında danışılarkən ilk təsəvvürə gələn anlayışlardan, təsvirlərdən biri də elə məscid təsviridir ki, bütün dünya üzrə ən çox da məscid kimi abidələrimizdən tanınırıq. Elə ilk sualımız bir növ müqəddimə xarakterlidir, giriş xarakterlidir, tamaşçılarımız üçün də faydalı olsun. Ümumiyyətlə İslam dinində, İslam təlimlərində məscidlər hansı əhəmiyyətə malikdirlər? Bismillahirrahmanirrahim və bihi nəstəin innəhu xeyrun nasirin və mu'in. Rabb işrah li sadri və yessir li əmri və hlul uqdatan min lisani yafqahu qawli. Bi haqqi Fatimə və əbiha və bəğliha və bəniha və sirril müstəvdər fiha. Allahumma salli ala Muhammed və ali Muhammed. Çox sağ olun əziz qardaşlarım, təşəkkür edirəm dəvətiniz üçün. Allah bu işlerde sizi müvaffaq eləsin, xidmətlərinizi qəbul eləsin inşallah. Teşekkür ederim. Elbette, məscidlər İslamdan qabaqki dönemlerdə ibadətgahları olmaqlı. Bilirsiniz, aləmdə hər bir şeyin özünə məxsus bir nişanəsi var. Zaman keçdikcə onların müxtəlif libasları və formaları dəyişə bilər. Mahiyyət ama bir növ, bir mənada yerində olur. Misal görün, qədimdə insanların dünyadan köçənləri ilə bağlı münasibətlərinə baxın, onların əşyalarını onlarla dəfn edirdilər. Bəli. Amma zahirən heç onların qiyamət barəsində, ölümdən sonraki yeni bir həyatın barəsində etiqadları zahirən yox idi. Bəli. İfadələrində bunu inkar edirdilər. Amma əməllərində və rəftarlarında görsən, ölünün əşyalarını onlarla dəfn edirdilər. Bu insanın daxilində ümumiyyətcə hər bir kəsin hesab gününə olan etiqadının nişanəsidir. Eynən də, qədimdə məsələn, məscid ünvanı, bu ünvanda İslam gəlib yeni bir libas, yeni bir forma vermək dərəcəsində olmasa da, qədimdə bu abidələr, bu ibadətgah yerlərin özü həqiqətən insanların ibadətə özlərin borçlu bildiyinin bir nişanəsidir. Amma İslam ümumiyyətcə hər bir olan qanuna yeni bir nəfəs verdiyi kimi, eynən də məscidlərə də bu ünvanda. Yəni İslamdan qabaq məlum məsələdir. Baxın, oraya Əbu Amir ki var idi, o Məsihi rahib, Peyğəmbərlə ki müxalifət elədi da, hətta Zirar məscidinə gətirdilər onu, münafiqlər onu rəhbər təyin eləmişlər, yəqin mövzudan xəbərlərdir. O zaman gəldi Peyğəmbərə dedi ki, sənin dininlə mənim dinim arasında nə fərq var, sən yeni bir nə din gətirmişsən? Həzrət Peyğəmbər Əbu Amirə dedi ki, o zaman ki, məsələn, Məscid-i Nəbi tikilməmişdən qabaq, həmən Əbu Amirin oturduğu o kilsə ki var idi, o ibadətgah var idi, orada hamının başında cəm olurdu, o cəmiyyət onun ətrafında yığışırdı, bu özünə bilir, orada xüsusi bir dəstə mi deyim, bir mürid mi deyim, belə bir cəmiyyət yaratmışdı. Həzrət Peyğəmbər dedi ki, mən Həzrət İbrahimin hənif dinini gətirmişəm. Dedi ki, bir hala ki, mən də onu gətirdim, mən də onun tərəfindəyəm, mən də onu təsdiq edirəm. Həzrət Peyğəmbər dedi ki, sənlə mənim fərqim bundan ibarətdir ki, sən həmin ona hənif dinin, məsihiyyət və yahudiyyətin xorafatlarına qarışdırmışsan. Mən isə onun şəffaflığını təqdim edirəm. İslam elə bütün sahələrdə olur ki, görürsən, məscid mədəniyyətində, hətta məscidin bina olunmağı, məscidin formasının belə gəldi, İslam özünə məxsus bir üslub qoydu. Görürsən, o Məkkədə, Məkkə fəth olunandan sonra bir çoxları nicaran edilər ki, Peyğəmbər onların əllərindən səlahiyyətini alacaq, müəyyən işlərdən onları uzaqlaşdıracaq. Həzrət Peyğəmbər gəldi, onların işin biraz da təhrik elədi, biraz da qüvvətləndi, dedi ki, yox, bu işdə elə qabağa gedin, bu düz işdə, amma bunlara da yeni bir nəfəs verdi bunlara. Eyni də məsciddə, əlbəttə ki, bu, İslamdan qabaqki dönəmlərdə ibadətgah yerlərinin olmağı sabitdir tarixdə, amma İslam Peyğəmbəri, necə ki, İslam şəriəti gəldi, öz kamilliyin ortaya qoymaq üçün özünə məxsus bir dənə qanun gətirdi və özünə məxsus bir dənə xüsusi rəngdə gəldi, yenə də bu məscidlərə də bir rəng qatdı Peyğəmbər. Təşəkkür edirik sizə bu məlumatlara görə. İnanırıq ki, tamaşaçılarımız üçün də fayda olacaq. Biz bilirik ki, gündəlik namazlara cəmaat halda qılınması üçün məscidə, belə deyim ki, gedilir. Cümə günləri, cümə namazının qılınması üçün və yaxud da elə zöhr namazı əda olunması üçün. Amma Ramazan ayında və Ramazan ayının mübarək günlərində məscidə gedib gəlməyin bir önəmi varmı? Varsa da fəziləti nə qədərdir? Baxın, əziz qardaşım, ümumiyyətcə
Cəmaət namazına gedib gəlmək barəsində məhz, məsələn, Ramazanda getməklə bağlı bu qədər təkidat zahirən yoxdur. Amma məsələnin biz bu tərəfindən eləyə bilərik. Məsələyə bir dənə xüsusi mətləblərlə izah verək. O da baxın, cəmaət namazı barəsində nə qədər fəzilətlər var. Həzrət Peyğəmbər deyir ki, ona qədər hər bir kəsin sayı ona qədər olsa, hər rikətə 150 rikət namazın savabı var. Ondan yuxarı isə heç onu yerə, dəryalara, quraqlığa düşən torpaqların üstünə, ya dəryalara düşən hər hansı evlərin üstünə, binalara, ağaclara düşən yağışın sayını belə bilən bir Allahın müvəkkil elədiyi mələk o cəmaət namazının savabından yəni xəbərsizdir. Bəli. Bu Allahın özünə məxsusdur. Bəli. Misal bu çox eşitdiyimiz bir hədisdir. Bu qədər əhəmiyyətli də cəmaət namazı özlüyündə. Düz? Bəli. Ramazan ayında da ibadətlər digər aylardan daha çox hesablanır. Bəli. Biz gətirib bab Ramazan ayında ibadətlərin hesabı keçən aydakı qədər olsa fəziləti çoxdur ayın özündəki təsir etmə qabiliyyətinə görə. Bəli. Biz bu cəmaət namazının özünün savabı çoxdur. Bu iki dənə dəyərli məsələni gətirib bir arada cəm eləyəndə məlum məsələdir ki, bu dəyərlərin fəziləti daha çox olacaq. Həzrət Peyğəmbər xüsusi təkid eləmir ki, cəmaət namazına mütləq Ramazan ayında gedin. Həzrət Əli əleyhissalam, digər imamlarımız mütləq demir, Qur'an-ı Kerim sərihən demir ki, cəmaət namazına mütləq Ramazanda gedin. Ramazanın özünün fəzilətini sərgiləyir Peyğəmbər. Cəmaət namazının özünü sərgiləyib. İndi bu sərgilənən bu fəzilətləri bərabərçiliyə gətirəndə bu cəhətdən fəziləti çoxdur. Biz sərihən deyə bilmərik Peyğəmbər deyib ki, mütləq cəmaət namazına Ramazanda getsən bu qədər dəyəri var. Xeyr, cəmaət namazının özlüyündə dəyərin Peyğəmbər qeyd eləyib. Qur'an-ı Kerim cəmaət namazı barəsində indi belə təfərrüatı olmasa da ümumi termin şəklində cəmaət namazı barəsində siz də ruku eləyənlərlə ruku eləyən ayəsi və cəmaət namazının zahirən bir işarədir. Baxın, bu dəyərlərin özləri görsədir ki, bu dəyərlərin hərəsinin özünün mahiyyəti o qədərdir ki, indi bunları cəmləşdirib bir arada bərpa eləyəndə bunun dəyəri digər aylardan çoxdur. Bu cəhətdən İslam deyir ki, cəmaət namazının fəzilətin, indi sual ünvanında siz gətirmişsiniz, bu yəni cəmaət namazının fəziləti Ramazanda bu qədər dəyərlidir. Zahirən cəmaət namazı Ramazanda qılınsın yoxdur. Amma bu iki dəyərin bir arada cəm olmağına görə Ramazan ayında qılınan cəmaət namazlarının savabı məsciddə digər aylardan daha çoxdur. Təşəkkür edirik sizə. Elə məscid demişkən bir ayinimiz də var ki, demək olar ki, bir çox insanlarda bu haqda məlumat çox az olur. Elə ilk növbədə etikaf mədəniyyəti, etikaf ayini. Elə ilk növbədə istəyirik ki, etikaf ayini haqqında qısaca məlumat verərsiniz və ümumiyyətlə Ramazan ayından bağlı etikaf saxlama haqqında elə bir məlumatımız varmı? Bəli, qardaş, baxın, etikaf barəsində bizim şəriətimizdə onun həm saxlanma qaydası, onun digər məsələləri barədə yetərincə dəlillərimiz var. Etikaf, yəni məsciddə qalıb ibadət eləmək anlamına gələn bir məsələdir. Lüğəti mənası elə budur. Etikafın xüsusi günü yoxdur ki, hansı gündə etikaf saxlamaq lazımdır. Amma etikafın təkid olunan günü budur ki, Ramazan ayının axır 10 günlüyündə olsun. Bunun fəziləti daha çoxdur. Baxın, bayaq dediyimiz məsələ kimi, Ramazanın özünə məxsus dəyəri olduğu kimi, etikaf ki, xüsusi Allahla rabitədir, dünyadan qırılmaqdır, dünya işlərindən, ticarətdən falandan, ümumiyyətlə dünyaya aid olan bütün bağlılıqlarla münasibətin kəsilməyidir. Məhz Allahla ünsiyyətin daha ciddi şəkildə qurulmağına insan bir hazırlıq görmək istəyir. Bu cəhətdən Ramazan dəyərli olduğu üçün, xüsusən hədislərdə gələn budur ki, Ramazanın axır 10 günü daha mühümdür. Etikaf məsələsi ki, həmən o 10 günlük məsələsində. Amma digər günlərdə də insan eləyə bilər ki, etikafın saxlaya. Kəlbəttə, etikafda o məsciddə olan məsələlərdə, xüsusi məscidlərdə olmağı da şey deyil. Ki, hansı məsciddə, hər hansı bir məsciddə olmağı yetərlidir. Ramazan ayında da etikafın dəyəri digər aylardan daha çoxdur, xüsusən axır 10 günlüyündə. Bir sualımız var ki, biz bilirik ki, İslam dininə görə əlbəttə ki, yerinə yetirilən hər bir əməl, hər bir ayının bir dayaq nöqtəsi var, bir də onun nəticə nöqtəsi var ki, nəyə xidmət edir? İnsanın ibadətləri onun axirətinə xidmət edir, onun doğru dürüst inkişafı üçün. Bəs məscidə gedib gəlmək, yəni el diliyinə desək və ibadətlərdə iştirak eləmək nəyə xidmət edir? Baxın, qardaşım, elə təbərrükən mən bir dənə Əraf surəsinin 29-cu ayəsini qeyd eləmişəm ki, doğrudan məscidə gedib gəlməyin
nə kimi xidməti var. Bəli. İnsan həyatında nə qədər önəmlidir ki, bu qədər barəsində təkidlər olunub. Mütəala Allah bu ayədə buyurur ki, Qul əmərə Rabbi bil qist və əqimu vücuhəkum ində kullə məscidin və duruhu müxlisinə ləhud din kəma bədəəkum təudun. Sələq Allahul Aleyyul Azim. Mübarək bu ayda Mütəala Allah Peyğəmbərin dilindən deyir ki, Allahım məni ədalətli olmağa əmr eləyib. Mənə əmr eləyib ki, ədalət dur. Baxın, özdə Quranın bir üslubunun biri budur ki, hər kəlməsindən sonra kəlmələrin ardıcıl gəlməyi hərəsi bir mühüm mətləb üçündür. Bəli. Təfsirinə baxırsan, xüsusən ayələrin bir-birinin arxasınca hansı cümlələrdən sonra. Məsələn, görürsən, burada namaz məsələsi ədalətdən sonra gəlib, kəlmə olaraq. Bəli. Ki, birinci Allah mənə ədalətə dəvət eləyib. Birdən ədaləti itmiş bir cəmiyyətin, vəhdətin, zahirən ki, məscid ki, insanın vəhdətinə bəli, xidmət eləyən bir amil. Ədalətin itilmiş bir cəmiyyətin zahirində vəhdəti görsənsə, o cinayətdən başqa nəyə xidmət edir? Heç nəyə. O cəmiyyət daim insan haqları tapdalmağa xidmət edir. Bəli. O cəmiyyət daim insanlara zülüm və əziyyətə xidmət edir. Heç vaxt cəmiyyətin rifahına, cəmiyyətin sağlamlığına, cəmiyyətin maddi, mənəvi rahatçılığına xidmət edə bilməz. Görürsən, bu ayda ki, qul əmərə Rabbi bil qist. Allahım məni ədalətli olmağa əmr eləyib. Mən əmr eləyib ki, ədalətli ol. Və əqimu vücuhəkum ində kullə məscidin. Üzümüzü də harda məscidlər var, səcdə olunan yerlər var, ora tərəf döndərin. Namazlarınızı burada qılın. Baxın, səbəb. Və duruhu muxlisinə ləhuddin. Kəmə bədəəkum təğuldun. Allahı çağırın o məscidlərdə. Necə? Muxlisinə ləhuddin. Baxın, Allahı çağırın məscidlərdə, Allahdan istəyin, məscidlərə gedin, üzünüzü dolandırın, o zaman ki qibliyə namaza, məscidlərə tərəf dolandırın. Bu ayədə bir dənə mühüm mətləb budur. Muxlisinə ləhuddin, dininizi onun yolunda kamilləşdirin. Məsciddə cəmaat namazının mahiyyətindən biri, məsciddə yeyib gəlmə budur ki, insanın dinin kamilləşdirər. Və əlbəttə, o məscidin bütün adabına gələr riayət olunar. Təbii ki. Bütün qayda qanunlarına riayət olunur. Baxın, məscidin bir cəmaat namazında vacibat hissələri var, cəmaat namazının cərgələrində durma qaydası, bir müstəhəb hissələri var. Hətta müstəhəbin hissələrindən misal olaraq. Baxın, biri hər arxada cərgədə duran bir namaz qılan, qarşıda duran imamdan səsini yüksətməsin. Bəli. Ondan qabaq sözləri deməsin, ondan qabaq qurtarmasın, buna riayət eləsin. Bu, özü xüsusi bir nizamın göstəricisidir və eyni halda xüsusi itaətin göstəricisidir. Bir nizam olan, xüsusi bir sağlam bir qaydaya itaətin göstəricisidir. Eyni halda da, xüsusən bu məsələlər insanın növbəti həyatında baş verən proseslərdə insana itaətkar olmağın yolunu sərgiləyir. Çox əlbəttə mətləblər var. Təbii ki. Xüsusən bu müstəhəb olan qaydalarına bax. Bunlar özü məsciddə olan bu ədəb qaydaları, müstəhəbatlara riayət olunmasa, bunlar bir çərçivəsindən xaric olsa, heç vaxt muxlisinə ləhuddin bu kəlmə ki var, insanın o dinin kamilləşdirər, bu heç vaxt insan həyatına şamil ola bilməz. Bəli. Baxın, Mütəala Allah bu ayədə deyir ki, Allahın Peyğəmbər deyir, məni ədalətli olmağa əmr eləyib. Əmri budur ki, mən mütləq ədalətli olmalıyam. Bəli. İki, mən namazlarımı o həmən səcdəgah olunan yerlər, o ibadət yerlərində, məsciddərdə üzüm ona tərəf dolandırmalıyam. Bunun onu Allahı çağırmalıyam. Bu işlərin xidməti budur ki, muxlisinə ləhud din. Mənim dinim bu yolda kamilləşər. Kəmə bədəəkum təudun, bu da elə qiyamət ayəsini gətirir arxasında. Əvvəldə ki, sizi necə yaradıb, o cürdə sizi yenidən dirildəcək. Cəmaat namazının bu qədər mühümlüyü var. İnsanın dininin kamilliyi. Baxın, fərdin namazın seçən insanlar zərurət olmadığı təqdirdə, olduğu təqdirdə məlumdur. Bəli. O ələl-əsəlam deyir ki, hətta demir, səhihdir ya qeyri-səhihdir. Bu cür demir, şəri məsələsini demir, qəbulluğun deyir. Biri var məsələnin o qaydasının qanunun deyə. Biri var burada qayda qanunun öz yerində. Yəni bu kamil olmalıdır öz yerində. Bundan əlavə qəbulluğun ələl-əsəlam deyir ki, zərurəti olmadığı təqdirdə məsciddərdə namaz qılmayanların namazı qəbul deyil. Ravi deyil, mən soruşdum imamdan ki, ya Əmir Əl-Müminin, onlar kimlərdir ki, onlar məscidlərin qonşuluğu, hətta bu cür deyir, da, rivayət bu, sərihən o kəlməsi bu cürdür ki, məscidin qonşuluğunda yaşayanların zərurət olmadığı bir təqdirdə, maniyyəsi olmadığı bir təqdirdə, məsciddə qılmadığı namazları qəbul deyil.
Deyir, mən imamdan soruşdum, ya Əmir Əl-Möminin, məscidin qonşuları kimlərdir ki onlar? Dedi, onlar ki elə əzanın səsini eşidərlər, onlar məscidin qonşusu hesablanırlar. İndi baxın, bizim şəhərimizdə, məmləkət rayonlarda da adətən o cürdür. Az-az yerlər olar ki, o yerlərə məsələn əzan səsi gəlməz. Bəli. Şükür Allaha, şəhərin müxtəlif yerlərində məscidlər var. Bəli. Oradan da əzan səsləri evlərə gedir. Əleyhissalamın bu məruf rivayətinə əsasən, o əzan səsi gələn evlər hamısı qonşuluqdan hesablanır. O İmam Sadıq əleyhissalamın o ehsanat vermə məsələsi ki var, qonşulara. Bir rivayətdə imam 40 dənə ev sayır. Bəli. 40 evi məsələn yaxın bir ərazidə yox ha. Mümkün o 40 ev sağ, sol, qarşıdan, arxadan bir neçə məsafəsi uzaq ola. Amma bəli, buna baxmayaraq imam onu qonşulardan hesablayır. Baxın, əli çatan yerə qədər insanlara nəyi təlim edir məsumlar? Əlləri çatan yerə qədər bu qədər əhatəni genişləmək. Baxın, indi mən bir qonşumu bu 40 ev qədərində. O 40 evdən biri məni qonşu hesablayırsa, mənası budur ki, bu cəmiyyətin bir dənə xüsusi mehriban və rauf bir cəmiyyətin vəhdətindən xəbər verir. Bəli. Eynən də cəmaat namazı budur. Hərənin ki qulağına çatdığı o əzan məsafəsi ki, onun o qonşuluqdan hesablanır, gərək ora gedə. İndi bu cür olanda insanlar günün bir xüsusi vaxtında cəm halda Allaha nəyinirlər? Çağırırlar. Həm bir-birlərin ziyarət edirlər, həm bir-birlərinin müşküllərindən xəbərdar olurlar, həm bir-birlərinin dərdinə şərik olurlar, həm də bu ibadət yolunda bir-birlərinin bu yolun kamilləşməsində bir-birinə nədirlər? Dəstəklər. Bu cəhətdən həm insanın dini kamilləşər, insanın dini kamilləşmədiyi bir nöqtədə ayinlərin icrası heç vaxt insanın xeyrinə xidmət eləməyəcək. Baxın, təhsildə müvəffəq olmayan, mənəvi həyat qura bilməyən insanların təhsili daim insanlar arasında təfriqiyə xidmət edir. Bəli. Dünyanın nə çox, biz bir dəfə də səhv eləmirəmsə verilişlərimində bu şeyə qeyd eləmişdik. Məmun qədər imam istisna, imamın o 1-2 nəfər xüsusi yaxınları istisna, məmun qədər kitab oxuyan elmli adam yox idi o cəmiyyətdə. Amma onun elmi fitnə və fəsaddan, qan tökməkdən başqa bir şeyə xidmət eləmirdi. Bilirsiniz də o hadislərə qail olmayanların, bəli, qədimə qail olanların hamısının başını kəstirirdi. Bəli. Qılıncın bu cür çəkmiş ki, eytiqat yolunda. Bu, onu bir elmi inkişafı ilə qoymuşdu ortaya. Bu cinayəti elminə əsaslanıb ortaya qoymuşdu. Bəli. İndi məsələn bir təhsil əgər həqiqətən bir toplumun mənəviyyatına xidmət eləmirsə, daxili bir mənəvi həyat insanda yaratmırsa, o təhsilin insana cinayətdən başqa heç bir şey xeyri və faydası olmayacaq. Eynən də məscidlər. Əgər bir kəsin dini bu ayə deyir ki, məscidlərdə namazlarınızı qılın peyğəmbər deyir, Allah məni buna əmr eləyib ki, üzümü o məscidlərə, Allah məscidlərdə Allaha tərəf döndər. Bunun xidmət elədiyi kökün biri budur ki, dinin kamilləşsin. Dinini o yolda kamilləşdir. Dini kamilləşməyən bir fərdin ibadəti həm budur ki, çox gedə bilməz, həm də o ibadət hər hansı bir maraqlara xidmət edə bilər. Allahın o ibadətlə heç bir münasibəti müsbət şəkildə ola bilməz. Təşəkkür edirik sizə bu ayrıntılı cavaba görə. Bir məsələ var ki, bir çox halda tamaşaçılarımız da elə cəmiyyətimizin üzvlərini maraqlandırır. Həmişə fəzilət və üstünlük məsələsi, savab məsələsidir ki, gündəmdədir. Bəs cəmaatla qılınan məsciddə təbii ki, namazın elə fəzilətlərini də açıqlasaydınız tamaşaçılarımız üçün də. Təbərrükən Həzrəti İslam peyğəmbərinə bir dənə hədis oxuyaq. Qala Rasulullah sallallahu alayhi və alihi və sallam. Ağa Rasulullah peyğəmbər buyurur: Mən məşə ilə məscid yətlubu fihi fihil cəma. Bir nəfər evindən çıxa, məscidə gələ, buna xatir ki, cəmaatla namaz qıla. Bəli. Kanə ləhu li kulli xutvətin 70 əlfə həsənətin və yurfəu ləhu minət dərəcat mislu zalik. Həzrət Peyğəmbər buyurur ki, bir kəs evindən çıxa məscidə, buna xatir yətlubu fihil cəma. Gələ, o cəmaat namazı təşkil eləyə, cəmaat namazını qıla. Kanə ləhu bi kulli xutvətin 70 əlfə həsənətin. Onun 70 min dənə Allah xətasın aradan aparar. Günahların bağışlayar. Bəli. Baxın, işin özündə nə qədər əzəmət var ki, bu qədər məsələləri səlb eləmə qabiliyyətinə malikdir. Görürsən, bəzən milyonlarla insan oturar, bəzən minlərlə insan oturar. Bir nəfərin sözü deyilər, 14 əsr bundan qabaq deyilmiş bir söz, o milyonların ürəyində bir xüsusi hal yaradar. Bəli. Bir həyatında yeni dönəm yaradar Peyğəmbərin sözü kimi, məsumların sözü kimi. Nə qədər əzəməti var bu sözü ki, insan həyatında dönəm yaradır.
Bu cemaat namazında nə qədər əzəmət var ki, insanın 70 min peyğəmbər buyurur, günahın əff eləmə qabiliyyətinə malikdir. Bu nə əzəmətinə? 2. Yurfəğu ləhu minə dərəcəti mislu zalik. Həmən o dərəcədə, yəni 70 min qədər də insanın dərəcəsini uzatma qabiliyyətinə malikdir. Əlbəttə, bu sayların bəzən kisrəti var, bəli, çoxluğa dəlalət edir. Həzrət Peyğəmbər o zamanda məsələn insanların ən çox fikirləşdiyi say, misal deyim də, Quran min deyəndə məhduddaşmır o məsələn məhzminə. O kisrətə aiddir ki, çoxluğu harda görürlər, onu misal vurur. Hmm. 70 əlbəttə bilirsiniz da, 70 xüsusi bir rəqəmdir. Adətən 7 xüsusi bir rəqəmdir ki, onların xüsusi bir özünə aid bir hikməti fəlsəfəsi var. Ömür vəfa eləyər, haçansa bir dəfə düşərsə bu mövzu barəsində danışar. İnşallah. 70 min bəzən kisrətə dəlalət edir, bəzən xüsusi mətləbdir ki, o xəzinə orada qoyulub. Onlar da var əlbəttə. Deyir 70 min dənə bu cür mislu zalikin belə bir oxşarın dərəcəsini ucalda bilər. Fəin matə və huvə ələ zalik. Kim belə bir halda ölsə, cəmaat namazı qılan halda, ya cəmaat namazına gedən halda yolda ölə. Yəni bunun qəsdi cəmaat namazı ola. Və qələllahu əzzə və cal bihi səb'inə əlfə mələkin. Deyir Allah buna 70 min dənə mələyi müvəkkil eləyir. Həmən bu adam bu cür ölsə, cəmaat namazı yolunda ölsə. Yaudunəhu fi qəbri və yunisunəhu fi vəhdəti və yəstəğfirunə ləhu hətta yubaz. Ta o ölən adam qəbirdən dirilib gələnə qədər, gələr ona qəbrində munis olar. Qoymaz o tək qala. Qəbir ki, hədislərimizdə bu qədər var, Peyğəmbər, Ali Peyğəmbər qəbrin barəsində nə qədər deyiblər ki, qəbrin təkliyinin, aman qəbrin təkliyindən. Həzrət xanım Zəhranın o xüsusi bilirsiniz, əleyhissalamdan axır danışıqlarından biri buydu ki, əmoğlu məni qəbirdə tək qoymayasan. Baxın, xanım Zəhran səlamullahi əleyha istəyirdi deyək ki, qəbir çox çətin məsələdir. Buna adi baxmayın, insanın qəbrin əvvəl gecəsi vəhşət namazı nə üçündür, qorxu namazı. Buna xatir ki, orada bir müunis olsun. Deyir, gələr o mələklər, 70 min mələk, onun tək vaxtında ona ünsiyyət qurarlar. Qoymazlar nigaran olsun. Onun qəbrində o ta, belə deyim, durana qədər onun o təkliyindən onu çıxardarlar. Onun qorxusunu aradan apararlar. Baxın, bir cəmaat namazının dəyəri nə qədərdir ki? Bəli. 70 min günahı bağışladır. 70 min insanın dərəcəsini ucalda bilir. O baxın, Əllamə Təbətəbay deyir ki, mən ömrümdə bir dəfə qəzəbləndim. 20 il mənəvi həyatım dala düşdü. Biz baxırıq, bu sözün zahirindən ələ gətirə bilmirik. Qəzəbləndimi nəyə deyir? Qəzəb insanın halətində olan və mühüm məsələlərdən. Amma indi Əllamə bunu nəyə vurğuluyur, özü bilir da. 20 il mənəvi hansı illərin arxaya atıb? Bu xüsusi məsələdir. Baxın, 70 min nədir biz orasını o qədər də başa düşmürük. Amma hədisin zahirindən budur ki, Allah deyir, bu cəmaat namazında bunu qərar verib. Bu xüsusiyyətə malikdir. Bir dənə Əbazərə Həzrət Peyğəmbərin nəsiyyəti var cəmaat namaz barəsində. Deyir ki, hər kim həddimir ad cəmaat namazı qıla. Məsciddə oturmağın özü barəsində. İndi gör, orada qılınan namaz nə qədərdir. Baxın, digər ya Peyğəmbər, Ali Peyğəmbərin ümumən deyək ki, mübarək ayd elə ad çəkməyək. Əyyəmiyyətar əleyhümussalamın birindən ravi deyir, mənə dedi ki, heç vaxt gedib məscidlərin yanından keçməyin. Çalışın ora gedəndə orada namaz qılın. Yəni boş məscidə girib çıxmayın. Çalışın girdiyiniz məsciddə iki rükətdə olsa namaz qılın. Əli boş çıxmayın oradan. Peyğəmbər deyir, Əyyəmiyyətar əleyhümussalam deyir ki, yanından ötməyin, yəni içəri girəndə əli boş çıxmayın. Ən azı iki rükət orada namaz qılın. Əbazərə deyir ki, Əbazər, o zaman ki gəldin oturdun sən məsciddə, bilirsən bunun nə qədər dəyəri var. Deyir ki, hər nəfəs ki çəkirsən, hər bir çəkdiyin nəfəsdə Allah sənə behişdə bir dərəcə verir. Nə qədər oturmuşsan, neçə nəfəs çəkmişsən? Bir, hər çəkdiyin nəfəsə görə Allah sənin behişdə bir dərəcə, məxsus sənə dərəcə lütf eləyir. İki, o aldığın hər nəfəsin sayına oturduğun müddətdə mələikə deyir Allahın salamı olsun sənə. Elə hey deyir, salamun əleykə, salamun əleykum, əssalam əleykə. Bu cür salamlar sənə göndərir. Üç, hər bir çəkdiyin nəfəs üçün bir savab yazılır. Heç nə eləməsən, məhciddə oturmağın. Oturmuşsan, hər bir aldığın nəfəsə mütəalallah yazır ki, yaxşı bir iş görüb. Dörd, hər bir aldığın nəfəsdə mütəalallah o nəfəsin sayı qədər neyləyir? 10 günahını bağışlayır. Hər bir çəkdiyin nəfəsə 10 dənə günah bağışlayır. Baxın, bu məsciddə oturmağın
Bu məsciddə namaz qılmağın bu qədər dəyəri, bunlar insan üçün nə qədər zəruridir ki, Peyğəmbər, Ali Peyğəmbər bunu nə edib? Bu qədər təkid edib. Yəni, cəmaat namazı barəsində İmam Sadiq ə.səlam, bir dənə də hədis oxuyum da. Əlbəttə. Həzrət İmam Sadiq ə.səlam buyurur ki, Əleykum bi itiyanil məscid. Məscid sizin üçün tövsiyə olunub, təkid olunub. Fə innaha buyutullahi fil ərzi. Biləsiniz, həmən bu məsciddər yer üzündə Allahın evləridir. Və mən ataha mutəhhirən, mutətəhhirən. Kim özün pakliyən halda məscidə gedə, əlbəttə bilirsiniz, məscid üçün xüsusi qayda, təharət qaydaları, pakliyə qayda. Bu cür halda gedə məscidə. Təhərəhullahu min zunubi. Allah onun günahlarını pakliyər. Bir adam ki, özünü pakladı, libasını pakladı, dəstəmazını aldı, ətirləndi, xüsusi qayda qanununa riayət elədi, gəldi məscidə. İmam buyurur ki, təhərəhullahu min zunubi. Allah onun günahlarını pakliyər. Hər kim ki, özünü pakladı məscidə para. Və kutibə min zuvvari. Allah onun əməl dəftərinə özünün zəvvarın əməlin yazar ki, bu mənim ziyarətimə gəlib. Fə əksiru fiha minə səlatı və dua. İmam deyir ki, gedin orada. Çox dua eləyin, çox namaz qılın. Yəni, bunların hamısı insan üçün xüsusi dəyəri var. Baxın, cəmaat namazı barəsində yeganə məsələlərdəndir ki, Peyğəmbər, Ali Peyğəmbərinə yüzlərlə hədis var. Bu cəhətdən gərək camiyə bu məsələlərə yeganə qalmayaq. Mütləq. Və hər bir insan həyatında itkilərin müəyyən təhqiq eləsən, mənəvi itkilərə həyatda, baxarsan ki, cəmaat namazından məhrum olan insanlar bu şeylərə daha çox mürtəkib olurlar. Bu cəhətdəndir ki, məsumlar istəyirlər, o işlərdən bizim əlimiz boş olmasın. O sual ki, var idi, məsələn, İslam Peyğəmbərinin peyğəmbərsiliyə seçilməmişdən qabaq ki, məscidlərin məsələsi. Ümumiyyətlə, İslam Peyğəmbəri gələndən sonra məscidlərin özünün xidməti tək bilirsiniz də cəmaat namazına və namaz üçün qərar olmayıb. Bəli. İslamın bütün məsələləri, Peyğəmbər Məkkədən Mədinəyə hicrət eləyəndən sonra, bütün İslama aid olan məsələlər, həm təhsili məsələlər, həm orada hüquq məsələləri məsciddə həll olurdu. Bəli. Əlbəttə görürsünüz, baxın, bunların heç biri dünyadan hesablanmır. Çünki rivayətlər məsciddə dünya işi ilə məşğul olmağı qadağan edir. Bəli. Və icazə vermir, insana səlahiyyət vermir, insana şərait yaratmır ki, bunları desin. Elə bir ifadə yoxdur ki, insan orada əlində bir əsas tuta. Bütün bəhanələr kəsilib. Bəli. Amma o zamanda görürsən, hüquq məsələləri, təhsil məsələləri məsciddə həll olurdu. Yəni, nə qədər mühüm idi ki, məsciddə bu şeylərə Peyğəmbər yer verib. Mənası budur ki, məsciddə bu şeylərə Allah icazə verib. Allah məsciddə bu şeylərə təhsil önəmli məsələdir. Buna görə məsciddə Peyğəmbər ona icazə verib. İnsanların hüquq məsələləri ilə tanışdığı və hüquqlarına riayət məsələləri, eynən məsələn, hər hansı bir məsələnin barəsində, belə deyim, da bir sorğu-sual məsələsi gəlir məsciddə. Yəni, bunlar mühüm məsələdir məsciddə. Bunların başlanğıcı məsciddən niyə başlayıb? Mütəal Allah cəmiyyətdə nə təhsilə qarşı insanlara maniyyəçilik yaradır. Məscid təhsilə mani ola bilməz. Bəli. Bugünkü səhv təbliğatların nəticəsi ki, elə bilirlər, məscidə gedən istəyir ki, təhsildən uzaq ola. Məscid insanların bir-birinə münasibətinin hüquqların tənzimlərinə, hüquqların pozmağa təşviq eləyir. Bəli. Bu məscidlərin əvvəlində bu işlərin xidmətinin özü bu işlər üçün, bu işlər üçün bir mesajdır ki, cəmiyyət gərək bundan xəbərdar ola. Əslində bu işlərin kökü də məsciddən qurulub. Bəli. Buyurun qardaşım. Təşəkkür edirik sizə. Bu gözəl cavablamaya görə bu mühüm nöqtələrə toxundunuz və müasir gəncliyimizdə yetişən yeni nəsillər də elə məscidləri haqqı ilə tanısalar, həqiqətən də onun təbliğatında iştirak etsələr, düşünürük ki, elə İslam dininin də təlimlərinə uyğun olaraq haqqını əda etmiş olarıq. Dəvətimizi qəbul edib gəldiyinizə görə sizə bir daha minnətdarlığımızı bildiririk. Çox sağ olun, qardaş. Təşəkkür edirəm. Allah qəbul eləsin, var olasınız. Təşəkkür edirik sizə. Çox sağ olun. Dəyərli izləyicilərimiz, siz İlahi Ziyafət proqramını izləyirdiniz. Mütəal Allah bizə hər zaman məscidlərimizə, dini abidələrimizə haqqı ilə yanaşmağı, onları qorumağı, eləcə də onların daxilində və xaricində ibadətlərimizdə və rəftarlarımızda hər zaman həmin abidələrə uyğun rəftar sərgiləməyimizi nəsib etsin. Növbəti buraxılışlara dək Allah amanında.